şəhərimizi sevmirik. Şəhərimizi sevsək, şəhər çirkli olmaz. Heç kim bizim yerimizdə təmizlik işləri görməli deyil. Biz ətrafımızı təmiz saxlamalıyıq. Və avtomobil sürdüksə, avtomobilimizdən nəyinsə düşməyinə yol verməli deyilik. Amma bu videoda nə görürük? Zibil daşımaq üçün nəzərdə tutulmuş. İndi biz buna nəzərdə tutulmuş deyirik, lakin bunu sürücüdən başqa heç kim nəzərdə tutmayıb. Sözüm onda yox. Zibil daşımaq üçün nəzərdə tutulmuş bu avtomobildən məhz şəhərin yoluna zibil düşür. Bu gedişlə bu zibili daşıyan məntəqəyə çatanda maşınında atmalı zibil qalmayacaq. Sonra da deyirsiniz, şəhər niyə zibillidir? Növbəti qayda pozuntusu isə bir sürücünün onun misalında bir çox sürücünün qanuna təpik atmasıdır. Nobel prospekti, Enzeis qəsəbəsinə gedən yolla kəsişmə, 4 zolaqlı yolun hər birində əmr edici nişan ancaq düzünə getməyi əmr edir. Bu sürücü isə özünü hamıdan ağıllı, intellektual, güclü, imkanlı sayır, lakin qanunları saymır. Bu tipli qanun pozuntuları bu kəsişmədə hər gün baş verir. Hər gün yüzlərlə sürücü qanunu saymayan bu yekə maşın sürücülərin təhlükəsi ilə üz-üzə qalır. Bilmirəm niyə bu yola yol polisi gəlmir. Buraxı protokol mənbəyidir. Növbəti qanun pozuntusu isə dayama durma qaydaların pozulması ilə bağlıdır. Bizim sürücülərin bir çoxu qanunla hesablaşmırlar. Bu bir yana digər şəxslərin yolu necə keçəcəyini düşünmürlər. Məsələn, bu küçədə piyada keçidini solda zəbt ediblər. Ədəb ərkanla maşını park edib gedib. Sanki belə olmalıdır. Sanki piyadalar bu maşınların üstündən hoppanmalıdır. Bu adamların dünyada xəbəri yoxdur. Xəbərləri yoxdur ki, hansısa adi bir insan bezib gəlib sadəcə onların avtomobillərin təkərlərini boşalda bilər. Yaxşı eləyər, axşam vaxtı yol polisi buna nəzarət etmirsə, vətəndaş ayrı cür nəzarət edə bilməz. Ancaq maddi ziyan vurulmalıdır ki, qanuna hörmətlə yanaşmağa başlasınlar. Çünki bizimkilərin çoxu pul itirməkdən qorxur.